Salam əleyküm, hər vaxtınız xeyir. Mən Nihat Cəfərli. Sizlər üçün yenidən belə bir maraqlı sual seçmişəm, hansı ki sual ibtidai sinif riyaziyyat proqramına uyğundur və lazımi bir vacib sual tipidir. Söhbət nədən gedir? Sual nəyi istəyirsən? Sual deyir ki, var bizim əlimizdə 3 dənə iş rəqəmi var. KAIL, SV və PD. Bunları toplayacaqsan deyir, bir cavab alacaqsan deyir. Və bu cavab ən çox neçə ola bilər? Və sualın şərtində verilən şərt budur ki, bu iki rəqəmlə ədədin rəqəmləri fərqlidir. Yəni burada bir dənə olsun eyni rəqəm görə bilməzsiniz. Mütləq fərqli rəqəmlərdən düzəlməlidir. Belə bir şərt verir bizə. Belə bir sualı nə etmək lazımdır? Bax, həmin iki rəqəmləri bura yazır. Yadda saxlamaq lazımdır ki, əgər mən cəmin ən böyük olmağını istəyirəmsə, ən böyük rəqəmləri seçməliyəm, düzdürmü? Amma bunu da unutmamalıyam ki, mən bu sualda ən böyük rəqəmləri ədədin onluq mərtəbəsinə yerləşdirməliyəm. 9, 8, 7 şəklində yazmalıyam. Ən böyük rəqəmləri ədədin onluq mərtəbəsinə, digərlərin isə təklik mərtəbəsinə 6, 5, 4 şəklində yazmalıyam. Və bunları cəmləməliyəm. Bu şəkildə cəmlədiyimiz zaman bu sualın doğru cavabı çıxır və bu sualın cavabı 255 olmuş olur. Belə bir maraqlı sualdır. Bəzən tələsib səhv yaza bildiyimiz suallardan biridir ki, bunu da həll edə bilmək bizim üçün çox vacibdir. Bu qədər. Hələlik, sağ olun.